Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası tərəfindən Novruz bayramı ərəfəsində digər bölgələrdə yanaşı Bərdə rayonunda da yaşayan 50 az təminatlı ailə üçün ərzaq bağlamalarından ibarət yardım təşkil olunub. Sovqatlardan ibarət yardım bağlamaları təyinatı üzrə ünvanlara yola salınıb. Ərzaqların təqdim edilməsinə təhsil işçiləri Azad Həmkarlar İttifaqının Bərdə rayon komitəsinin sədri Tamella İbadova da iştirak edib. Az təminatlı, o cümlədən şəhid və qazi ailələri üçün nəzərdə tutulan bayram sovqatları müxtəlif zəruri ərzaq məhsullarından ibarət. Şəhid və az təminatlı ailələr dövlət və ictimaiyyətin onlara göstərdiyi diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildiriblər. Xatırladaq ki, Prezident İlham Əliyevin diqqət və tapşırığı ilə ölkədə sosial layihələrin icrası diqqət mərkəzindədir. Bütün bayramlarda və əlamətlar günlərdə az təminatlı şəhid və qazi, digər həssas qruplardan olan ailələrə sovqat və yardımlar təqdim olunur. Bu il Respublika üzrə Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası tərəfindən 5900 şəhid və qazi ailəsi, o cümlədən az təminatlı ailələrə bayram sovqatı göndərilib. Cəmilə Nəsirqızı, Şamxalad Gözəlov, Elgiz Abdurrahmanov, Dünya TV.